Bugün yeni bir PUBG Mobile Lite videosu ile sizin karşınızdayım. Bugünkü günü efsane mi gerçek mi bölümlerini seçmeye çalışacağım. Bundan sonra artık belə bir videolar gələcək sizin üçün. İndi isə oyunda yəni çoxunuzun bildiyi, bəzilərinizin də bilmədiyi bir bug'ı yoxlayacağıq. Birinci, əgər bəlkə bura adam gəlməsə onu yoxlayacağıq. Gözüm bir dəqiqə silahlarımızı zadımızı alaq. Oo, siz gəldiniz mi? Tez silah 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 silah. Allah. Öl. Hehe. Maşallah loot da severim. Birini vurduq dostlar. Dostlar əgər belə serilərin çox gəlməsini istəyirsinizsə, aşağıdan kanala abunə olmağı, like atmağı unutmayın. Belə mənə dəstək verə bilərsiniz yəni. Bir də istəyirəm dostlar kanalımı 1000 abunəyə çatdırım. Yəni sizin kanala abunə olun da dostlar. Yəni, bomba da burada həyatımızı xilas elədi. Az qalmışdı. Həyatımızı xilas elədi deyim. Biliyorsun neçə aradan sonra video gəlir. Yəni bir aydan sonra təxmin eləyim video gəlir. Yəni onda bilirsiniz niyə atıram? Yəni niyə atmıram? Hiylə çoxdur bu oyunda. Həm də bilirəm ki, mobil videoları atsam çox da sarmaz, yəni çox da izlənmə gəlməyəcəyini bilirəm. Onun üçün özüm bilə-bilə yəni, atmıram da video. Başa düşərsiniz də siz məni anlayarsınız. Hətta qırıldım da öpüşüm. Hilələrə görə mən də like-dan uzaq qalmağı. Aha gördüm sizi. Eş, bizə bug lazımdır. Bizə adam öldürmə yox, amma o bomba bizim həyatımızı xilas elədi. Dostlar, indi efsane mi, gerçək mi? Allahu ekber. Elə bildim öləcəm videonun içinə. Yəni video gedəcək əldə. Haradasan botçuk? İndi burada savaşacaqsınız. Mən gərək video da çəkim axı. Xahiş edirəm, özünüzü bəlli edin. Eş olmasalar da olar dostlar. Allah ölür deyə elə bildim. Heh, dostlar, deməli biz bura gəldik dostlar. Gördüyünüz bu ərazidə kaykayı açırıq. Gözləyin dostlar. Heh, baxın. Hop, içəridəyik. Biz hardayıq bu dəqiqə? Yerin altında, yəni dağın altında. Bunda Kruk dağında, yəni mənim qaldığım bax bu yerdə eləyirsiniz. Amma buradan istədiyim dostlar, güllə keçmir. Yəni bunu sizə xatırladım. Çox gözəl bir video olacağını gözləyirəm. İnşallah bol-bol like, bol-bol abunələr gələcəyini də düşünürəm. Məsəl üçün buradan bir dənə bot olsun çöldə, nə qədər ömrün boyu sıxsanız da ölməyəcək. Mən özüm də bunu çox yoxlamışam. Rank kasanların çoxu da bunu biləcək. İnşallah dostlar, keçəcəyik ikinci yerimizə. Yəni ikinci yerimizdə təxmin eləyin hara ola bilər? İkinci yerimizdə Factory tərəflərindədir. Bax bu bura var ha. Düz ora gedəcəyik. Oradan da sizə qaya bug'ını göstərməyə çalışacağam. Yəni efsane mi, gerçək mi? Baxaq o alınacaq mı? Bunu mənə dostum deyib. Yəni belə bir bug var. Hamısı tək-tək mənə öyrədiblər. İndi mən sizə bunları öyrədəcəm. Yəni full rank kasmalıq yerlərdir hilələrdən kasmaq üçün. İndi isə o bir yerdə görüşərik. Let's go. Dostlar yenidən gördüyünüz kimi mən bu səfər dediyim bug'ı sizin yanınıza gəldim. Bu səfər fərqli xəritədə bayağı öldüm dostlar. Pusucuya öldüm. Düz bura gəldim bug'ı çəkməyə elə gəlirdim. Pusucu bu qıraqdan mənə vurdu. Amma yəni də biz bu bug'ı göstəririk. Yəni efsane mi gerçək minin bug'ı. Buradan nə eləyirsiniz dostlar? Deməli mənə dedilər. Sonra buradan kaykaya basırsınız. Sonra girirsiniz bunun içinə. Ay yox alınmadı. Sonra ikinci səfər alınırdı ancaq. Sonra yenidən yoxlayırıq. Bir dəfə də basırıq kaykaya. Bu səfər, o, bu səfər bizə atdı. Bu səfər yenidən girişimizi edirik. Bu səfər də kaykayla içəri inşallah girər. Aha bu səfər deyəsən girmiş kimi bir şey oldu. Xahiş edirəm gir. Ya da çıx arxaya. Necə oldu ya bu? Aha, şey, yenidən əyildik bura. Aha, dibə çökürmüş. Aha. Dostlar gördüğünüz kimi girir. Aha. Girir əslində dostlar. Yəni bunu efsane demək olmaz. Mən bunu çox yoxlamışdım. Niyə belə olur? Mən satanda dostlar görürsünüzmü? Heh dostlar gördüyünüz kimi axır ki bacardıq, bu bug'ı da girə bildik. Yəni buradan adam vurmaq olur, bomba atmaq olur, molotov, sis, flash, istədiyiniz roket belə götürün. Yəni buradan adam öldürmək olur. Yəni bunu sizə garanti deyirəm. İnşallah oyuna əgər güncəlləmə gəlsə, məncə deyəsən belə bir bug'lar da oyundan götürəcəklər, mən bilən. Yəni bu bug'ı da sizə göstərdim. İndi ikinci bug'ımız qabağımızdakı evlər olacaq. Bax, bu qabağımızdakı xəritə gözə. Heh, 310 metrəni göstərir, 285 metrə. Bu qabağımızdakı evlər olacaq. Orada qırmızı ev var. Onun oranında bir bug'ı var. Onu göstərəcəm. Sonra Toki, School, Vista, hə, onlar da var. Onları da sizə yavaş-yavaş göstərəcəm. İndi isə o birisi tərəfə keçək dostlar. Siz də kanala aşağıdan abunə olub like atarsanız, mən də o birisi tərəfə keçəcəm. Yenə mən buradayam. Sizə indi dediyim evi göstərdim. Xəritədə işarətləmişəm dostlar. Bu evə girirsiniz. Sonra buradan qapını açırıq. Sonra buradan da girib bu otağa. Tapancanı da alaq, hər ehtimala qarşı hər an basqın yeyə bilərik. Yəni mən dedim indidən. Sonra bu balaca yer var ha, bax bu cıqqılı. Watch out! Ha, çıxdı bunun üstünə. Sonra buradan belə yox, belə deyil. Sonra aha, alındı. Şey dostlar, bacardıq. Sonra kaykay açırdıq mən bilən, hə. Kaykay açırdıq, sonra çıx edirdik, sonra tak. Dostlar, indi bu bug'ı da etdik dostlar. Görürsünüz kimi, yəni bayaq sizə dedim də dostlar, yəni sizə dedim, istəsiniz roket belə atın, istəyirsiniz lap belə nə istəyirsiniz gətirin, atın. Yəni buradan hasar sayır. İmkanı yox ki, hasar saymasın. Mən bunu özüm də yoxlamışam, bilirəm. İndi yanımda dost tanışım yoxdur deyənə heç kəs göstərə bilmirəm adamı necə vurdular. Amma siz yoxlasanız, yəni adamı pusuya düşürə bilərsiniz. Mən bir neçə dəfə yoxlamışam rank kasanda. Yəni sizə önərirəm belə bug'ları. Önərirəm dostlar. Bax, başım girib bura. Yoxlayırlar. Allah. İndi isə keçək o birisi bug'ımıza dostlar. Əgər kimi qardaşımız bu səfər təyyarədə başlayır çünki bayaqları Speed-ə öldü. Yəni sizə necə deyim dostlar, Speed-ə ölmək. Mən də istəsəm hilə yükləyib speed açaram, hə, ən yaxşısını açaram. Mən o dostlarım zaten var deyir yüklə zat, mən özüm demirəm. Birdən ban yeyərəm, hesab da yaxşıdır deyənə. Yəni mən yükləsəm, mən bilirəm ki, mənim boynumu şişirdir. Yəni ümumiyyətlə kim hilə açır, onun boynunu şişirdirlər, buraxırlar. Yəni bunu da sizə indidən açıq aydın deyirəm dostlar. Sözümüzü keçirdək. Əsas bizə lazım olan efsane mi gerçək serimizə davam edək. Yəni o söhbətləri yığışdıraq. İndi gəlsiniz dostlar Vista'ya. Vista'da da gəlirsiniz, bax, istədiyiniz kimi loot alırsınız. Yəni AK zat tapırsınız, GZ36 zat alırsınız. Zart hər şey zat alırsınız, qat buradan aşağı düşür. Aha, oyun kası. Da, T Hasan. Config'dir bu 100%. Yəni belə adlar config çıxır çoxu. Heh, dostlar, gəlirsiniz bax tam bura. Yəni lootu mən bilən tamsını da alaq. Heh. Gəlirsiniz bax bu gördüyünüz işarətlədiyim yerə. Watch out! İncə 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 addımlara bura gəlirsiniz. Sonra belə tak tak, ay almadı. Jiroskop dəstəkləmir deyən hə. Yəni mobil zat da dəstəkləyir telefon. Onlardan jiroskop dəstəkləmir deyənə tutunamıram. Bax belə ay da az qalmış deyə. Tutun da telefon. Dostlar, ev yox dostlar. Tutaq da yenə də almır. Əsəb keçirəm. Bəlkə də bu bug'ı sala da bilərəm hər ehtimala qarşı. Amma mən bilən çox qız biləcək. Yəni light oyunçularının uf, axır ki. Hə. Ayda bot. Hardasan? Yox, mənə bot lazım deyil. Hə. Dostlar, gəlsiz bax bura. Düz bu küncə getməyə çalışırsınız. Amma gedə bilmirsiniz, bilirəm. Küncə getməyə çalışırsınız, gedə bilmirsiniz, kaykaya basırsınız. Buradan qəşəngcə belə zıpla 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 zıpla. Sonra başlayırsınız bura. Gördüyünüz sizin başınız buradadır qalıb. Amma yenə də buradan hasar keçir ha. Məsələn, bax. Bura atıram. Burada hasarlar görsənir. Heh, belə hasar da vurur. İndi sizə mən onu tam açıq aydın şəkildə indi göstərə bilərəmmi? Allahu Ekber. Heh, işte dostlar, çox gözəl. Vəsə, artıq biz buradayıq. Bunun çölünə çıxmayın. Əgər hilə varsa çıxmayın dostlar. Hilələr çox vaxt gəlir sizi divarı vurmağa çalışır, vura bilmir. Siz onu belə vurursanız o da ölür. Bax bu dostlar, sizə bayaq da dediyim kimi istəyirsiniz roketdən tutmuş, bombadan tutmuş hər bir silaha qədər burada güllə keçirir. Güllə keçirir. Yəni necə deyim? Adam burada görürsüz, burada loot eləyir dəb kimi. Siz onu buradan vurub öldürə bilərsiniz. Yəni pusu, pusu yoxdur, baq eləyib vura bilərsiniz. Bu efsane bir gerçək serimizdən düz 3-də 3, 4-də 4 olmalı. 4-də 4-dür. Yəni yaxşı gedir də, heç bir şeyində patlamamışıq hələ. Yəni 4 dəfədir ki, bug eləyə bilmişik. Yəni burada da qəşəng rank kasılır, amma alan dışı bu dəqiqə. İndisə getmək lazımdır. A, mən bir dənə də bildiyim yeri vardı. Oranı da sizə göstər. Aa, Tokilər indi yadıma düşdü. Dostlar, indi gedirik Tokilərə. Viktorların, aha, çıxdıq ki. Heh. Viktorların pusu namını almış yerə. Oyda təsəvvür edin, mənə indi bir dənə gəlir. Viktor yoxdur da bu oyunda, amma pusuya düşürtməyə çalışırlar da. Buradan bunları da götürdük. Yavaştan buradan da çıxaq gedəydim. O nədir? Otomatik susturucu AKM üçün. Buradan yavaş yavaş loot eləyək dostlar. Bir də dostlar, mən keçirəm Tokyoya. Siz də aşağıdan kanala abunə olun, like alın. İndi deyərsiniz hər şey keçəndə, başqa yerdə bug eləyəndə videoya like istəyir, abunə istəyir. Niyə? Dostlar, çünki çox az abunəmiz var. Yəni, video başqalarına baxıram, 47 video paylaşır, 3000, 4000 abunəsi zadı var. Yəni, mən 46-47 video paylaşmışam. 90 takipçi azdır dostlar. Biraz artdıraq. Məsələn, Azərbaycanın nömrə 1 kanalı olaq. Yəni bilirəm, yəni çox şeydir, azdır abunəçim. Yəni, gülə bilərsiniz, amma bunu bacara da bilərik də. Yaxşı, çox uzatmadan keçirik o birisi bug'ımıza. Deyənə heç bir şey eləyəmirəm. Oha, telefon çezdi. Sözün dostlar. İndi eləyə bilərik bu bug'ı. Dostlar, eləyirəm bu səfər Tokilərin da düz ikinci evə gəlirsə, birinci yox. Aha, çıxdıq. Alınmadı. Evi yox. Heh. Dəp kimi də. Sən yapacaqsın. Heh. Oha, telefon da kasırıb tərəfdən. Xahiş edirəm ilişmə mənə. İndi bunu da tez göstərək dostlar, sonra kamuflajımıza keçək. Olurdun axı sən. Belə olmamalıdır dostlar. Aa, mən səhv eləmişəm dostlar, üzürlü sayın. Bu ikinci yuxarı evdə olurmuş. Şimdi yadıma düşdü. Dostlar, çox üzr istəyirəm. Çox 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 üzr istəyirəm dostlar. Hə. Hə, şö. Dostlar, bunun da bug'ını bir səfər elədi. Yəni orada can çəkişməklə çəkişməkdənsə, baxın gördüyünüz kimi belə bir şeydir. Yəni buradan da hasar keçir, nə isə roket, moketdən tutmuş hər şeyə qədər. Yəni hasar zad keçir. İncə dostlar, tezdən tələsik mən çıxmalıyam alana. Yəni buran bilirsə Tokilərin məskənidir. Tokiləri də tanıyarsınız. Getdik biz alana. Tez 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 tez. Canımız nə can var, nə zad. Getdik tezdən tələsik alana gedək. Bunu bir uzatma video olaraq atacağam. O canımız pis pis gedir. Çox pis gedir. Al. Öldüm. Bildim öləcəyimi dostlar. Aa, alan, alan dışına öldü. Alan öldü. Oha, çox gözəl dostlar. Adama kill vermədi. Çox gözəl bir qəşəng yer oldu. Yəni sizə bug'ları göstərdim. İnşallah gözəl videoya like gələr, abunələr gələr. Yəni dəstəklərinizi əsirgəməyin kanaldan dostlar. Hamınızı öpürəm. Sağ olun, salamat qalın. Özünüzə yaxşı baxın.